Hacqabıl rayonunda yağış suları yolu kesilməz edib. Kanal 13 xəbər verir ki, hadisə bugün Hacqabıl rayonunun Udulu kənd ərazisində qeydə alınıb. Belə ki, səhər kəndə gələn sakinlər yağış yağdıqdan sonra geri qayıtmaq istəsələr də kəndin əsas yolunu sel suları aparıb və nəticədə onlar geri qayıda bilməyiblər. Həmin görüntülər sosial şəbəkələrdə yayılıb.